Şagirdlərimizi qəbul edək yavaş-yavaş. Mədinə gəlir, Savalan gəlir, Nəcəf gəlir uşaqlar. Yəqin ki 5-10 saniyədən sonra başlayaq. Biraz bugün dərsə gec qoşulursunuz. Uşaqlar, əvvəlcədən deyək, dərsimizin şərtləri var, bilirsiniz. Kameralar açıq olmalıdır. Mikrofonlarımız bağlı. Müəllimə sual və ya cavab verərkən mikrofonu açırsınız. Yaxşı uşaqlar. Deməli, əvvəlcə ev tapşırıqlarımızın yoxlanışından başlayaq. Ev tapşırığımız fiillərdə idi, imiş, isə hissəcikləri idi. Deməli, mən cavabları oxuyuram. Yəqin ki, dəftər kitablarınız qarşınızdadır, açıq vəziyyətdədir, həmişəki kimi. Başladım. 1B, 2C, 3B, 4D, 5D, 6C, 7D, 8Y, 9C, 10A, 11Y, 12'de 1-3'dü, 13'de ise 1-4'dü. Şunlar kimin sualı varsa buyursun. İdi, imiş, ise hissedicilerinde. Müəllim, 7-ci sual. Necə, Hüseyin? 7-ci sual. 17. sual. 7. sual daha doğrusu. 7'ye bakalım. Deməli uşaqlar, buradan ağır lövhəmizi açaq, burada izah edelim. Hə, 7. sualı izah edirəm. Deməli 7. 7'de düzgün cevabımız olacaqdır D variantı. 7'de D variantıdır. Neye göre? Demek hansı cərgi isək hissəciliyi işləmiş fiillərdən ibarətdir? Bilirsən ki, Hüseyin, isək hissəciyi və ümumiyyətlə hissəciklər fiilin şəkillərindən sonra artırılır və ona görə də D variantında ağartmışsansa orada deməli mış nəqli keçmiş zaman sonra san sonra isə isək hissəci işləmişdir. İsək hissəci işləmişdir. Sonra növbəti orada eşitdiksə eşitdiksə sözüdür. Burada eşit sözün köküdür. Dik, şudi keçmiş zaman və şəxs sonluğu. Sonradan artırılan isə isə hissəciyidir. Və gələrsə, əvvəlcə zaman şəkildisi qoşulub ər, qeyri qəti gələcək zaman, sonradan da hissəcik qoşulmuşdur. Sən nə yazmışdın, Hüseyin? Mən B variant. Hansı variant? B? B. Yox, o variantda fiilin şərt şəklidir. Şu an başqa kimin sualı var? Başqa sualı olan varsa buyursun. 11. 11'e baxa. Bir dəqiqə. 11-ci suala baxırım. Uşaqlar, 11'də cavabımız Y bəndidir. Hansı sözdə fərqləndirilmiş hissəni həm şərt şəklinin şəkilçisi, həm də isə hissəci kimi fikirləşmək olar? Şu an burada biz, deməli, köçürsə sözünə baxırıq. Yadınızdasa mən keçən dərsdə dedim ki, bizim dilimizdə bir çox belə fiillər var ki, onu iki zamanda başa düşmək olur. Şu an həmin sözlərdən biri də köçürsə sözüdür. Demək, köçürsə sözünün birinci ilk olaraq ürü biz leksi şəkilçi kimi düşünsək, köçməkdən köçürmək və sə bərabər olacaq şərt şəklinə. Şərt şəkli. Bir də var uşaqlar, köçürsə deyirəm, köçürsə. Baxın, artıq sə orada vurğunu qəbul etmir. Vurğunu qəbul etmirsə və vurğu ürə düşürsə, onda ür olacaq indiki zaman, bərabərdir indiki zaman. Ardınca sə bərabər olur isə hissəciyi. Deməli uşaqlar, birinci yuxarıdakı yuxarıdakını biz şərt şəkilçisi kimi başa düşdük. Bu sənin, yuxarıdakı sənin. Aşağıdakını isə isə hissəciyi kimi başa düşdük. Cavab Y idi. Başa düşdünüz mü uşaqlar? Sonra başqa kimin sualı var? İdi, imiş, isə hissəciklərində. Əgər uşaqlar sualınız yoxdursa, keçək fiilin morfoloji xüsusiyyətlərinə. Orada da bizdə 15 sual var. Müəllim, bir də 10-cu sual. 10-cu sual. 10-cu sual qalıb burada. Yaxşı, 10-cuya baxaq. 10-cuda Gülnaz, düzgün cavabımız A bəndidir. Nəyə görə? İsə hissəciyi haqqında fikirlərdən biri doğrudur. İsə hissəciyi həm idi, həm imiş hissəciyi ilə işlənmiş fiillərə qoşula bilir. Uşaqlar, belə bir məsələ var.
Bildiniz kimi idi, imiş isə şəkillərdən sonra işlənir. Amma bəzi fiillərdə iki hissəci eyni zamanda gələ bilər. Məsələn, idi üstə gəl isə ola bilər şualar, idi üstə gəl isə və yaxud imiş üstə gəl isə hissəciyi işlənə bilər. Məsələn, gəlin nümunə deyək. Misal üçün deyirəm ki, gəlmişdirsə. Gəlmişdirsə. Burada deməli, miş nəqli keçmiş zaman olacaq. Düzdür mü, Günnaz? Di olacaq idi hissəciyi, sə olacaq isə hissəciyi. Və yaxud gedirmişsə, sözünü baxaq, gedirmişsə. Deməli, bilirsiniz ki, uşaq bir fiildə iki zaman şəkildisi ola bilməz. Burada birinci gələn zamanı zaman, olacaq zaman, miş zamandır. Sonradan artırılan nə olacaq? Gedirmişsə. Deməli, ir daha doğrusu zamandır. İmiş hissəciyi olacaqdır. Sonra da isə hissəciyi qoşulacaqdır. Deməli, imişlə isə dalbadal gəldi. İmişlə isə dalbadal gəldi burada. Ondan əvvəl isə idi ilə isə gəldi. Müsali müəlliməni də qəbul edir uşaqlar. Deməli, bildiyiniz kimi bugün açıq dərsdir və dərsimizdə direktor Mavini, Elvin müəllim və fən rəhbərimiz Müsali müəllimə iştirak edir və xoş gəliblər dərsimizə. Sonra, uşaqlar, başqa sualınız yoxdursa, gəlin biz keçək feilin morfoloji xüsusiyyətlərinə. Orada mən 15 dənə sual vermişdim. Uşaqlar, onun cavablarını oxuyuram. Hazır olaq. Deməli, uşaqlar, səhifə 166. Səhifə 166. 1C, 2A, 3. Deməli, 1Y daha doğrusu. 2A, 1Y, 2A, 3D, 4D, 5D, 6B, 7A, 8B, 9B, 10C, 11A, 12B, 13A, 14C, 15A. 15A. Şunlar kimin sualı varsa buyursun. Bu arada uşaqlar, kameralara nəzarət edeyim, bir baxaq. Deməli, kamerası bağlı olan Ülkər. Səndə kamera bağlıdır, Ülkər. Xeyr, müəllim, məndə çıxdı. Mən iki cihazla girmişəm. Aha, sən iki, hə, bildim. Səndə ümumiyyətlə kamera problemi var da. Bunu biz direktor müavininə də demişik. Yəni, sən hələ ki o texniki problemi həll eləyə bilmirsən. Səni nəzərə alırıq. Yaxşı, uşaqlar, birdən onacan kimin sualı var? Birdən onacan kimin sualı? Beş. Dördüncü sual. Uşaq, 5-ə qədər 4 dediniz, deyəsən. 4 var? Bəli. 4-ə baxaq, uşaqlar. 4-cü sualımızda cavabımız, deməli, nə olacaq? D bəndi olacaq, uşaqlar. D bəndi. Nəyə görə? Qazanılmış manat birləşməsində birinci tərəfin izahı. Uşaq, qazanılmış sözü orada nədir? Deməli, təsriflənməyən fiildir. Fiili sifət. Təsriflənməyən fiil olacaq, uşaqlar. Fiili sifətdir. Ona görə biz nəyi seçməliyik? Uşaqlar, orada düzləri yox, səhvləri seçməliyik. Keçmiş zamanda da cavabı səhv olacaqdır. 3. Keçmiş zamanda deyil. Keçmiş zaman mənalı fiili sifətdir. Buna başqa, qarşılıq növdədir. Səhvdir. Çünki orada ış şəkildisi yoxdur. Mış şəkildisi var. Buradakı şəkildimiz mışdır. Və uşaqlar, növbəti olacaq. Qaz sözün kökü. Deməli, 5. Sözün kökü qaz deyil, qazandı. Qazandı. Yəqin ki, mənimlə razılaşarsınız, düzdür mü? Qazandı, çünki qazmaqla qazanmağın arasında, qazanılmış arasında heç bir məna əlaqəsi yoxdur. Cavabımız ona görə də D bəndidir, nəzirin. Sonra, uşaqlar, 5 dediniz. Mən çaşıb yüzləri seçmişəm. Mən də. Yüzləri seçmişsən, hə? Deməli, 1, 2, 6-nı seçmişsən sən. 1, 2, 6-nı seçmişsən. Ay, nəzirin. 1, 2, 6 seçdiyim variant yox idi deyə başqası. 1, 3, 6 qədər. Ona görə uşaqlar, sualın şərtinin altından da həmişə xətt çəkmək lazım. Məsələn, səhvləri seçin və yaxud yanlış cavabları seçin və ya doğru cavabları seçin, onun altından həmişə xətt çəkmək lazımdır. Uşaq, 5-ci sualı kim demişdi? 5-i. 5-i də demişdi. Mən. Günahsan demişdi. Bugün hava tez qaraldı. Uşaqlar, bu, belə deyək, şagirdlərin ən çox çaşdırdığı fiillərdən biridir. İlk baxışdan qaraldı sözü uşaqlar qayıdış növdə olan bir fiil kimi təsir bağışlayır. Amma əslində qayıdış növ deyil, məlum növdür. Nəyə görə? Uşaqlar, nəzərə alsaq ki, qayıdış növ fiillər, o cümlədən məlum növdən başqa digər növlər, hamısı fiildən düzəlmiş fiil olmalıdır. Amma bu açıq-aşkar nədən düzəlib uşaqlar? Sifətdən. Bu bir. İkincisi. Düz şəkilçi yoxdur burada. İkincisi.
Bəli, qayıdışla bir şəkildisi yoxdur. Düzdür, l burada, yəni hardasa ıl şəkildisinə bənzəyir. Amma adlardan düzəldiyi üçün və işin icraçısı məlum olduğu üçün məlum növdədir. Cavabımız D olacaq. Gülnaz, sən nə yazmışdın Gülnaz? B yazmışdım mən. B yazmışdım, baxaq. Sifətdən düzəlmişdi, o düz cavabdır. Elə bilsin, tonuncu qaralı şəkildisi nəyə qoşulubsa ona baxırsan. L şəkildisi açıq aşkar burada qara sifətinə qoşulmuşdu. Şu an 15'e başka sualı olan var mı? 9. 8. 8'e baka. 8'in sualı bakırıq. Şu an 8'de cevabımız B bəndidir. Bugün yazılan mektup vaxtında çatdırıldı. Burada çatdırıldı sözüyle bağlı neyi səhv götürəcəyik uşaqlar? Deməli, icbar növdədir. Cevabı yanlışdır. Əslində uşaqlar məhsul növdədir. Çünki çatdırmaq sözü özü icbar deyil, təsirsizdən düzəldiyi üçün və biz ancaq ılı nəzərə alırıq orada. Ilı nəzərə almırıq sahib. Dır, daha doğrusu dırı nəzərə almırıq. Çünki dır şəkildisi təsirlidən təsirli əmələ gətirməyib. Dır burada təsirsiz fiilə qoşulub, çatmaq, çatdırmaq. Ona görə ıl burada növ şəkildisidir və məhsul növdədir. Cavab B variantıdır. Uşaq 9 demişdiniz, hə? Əhməd, səndə idi 9. 9-da. Uşaq 9-da düzgün cavab, deməli, cavabımız olacaq B bəndi. Deməli, orada bürümüşdür. Bürümüşdür, qayıdış növdü götürübdür B variantında. Amma bürümüş də olsaydı, olardı haradasa. Bürümüşdür, biz burada qayıdış növü şəkildisi yoxdur. Ona görə biz onu nə sayırıq? Məlumdur. Məlum. Yəni, orada cümləni oxusaq. Yağan qar hər tərəfi ağ örpəyə bürümüşdür. Qar bürüyübdür. Ona görə biz orada deməli, qayıdış növü şəkildisi olmadığı üçün, təsirlikdən düzəlib təsirsiz olmadığı üçün biz onu məlum növ sayacaq, Əhməd. Başqa kimin sualı var? Əgər başqa sualımız yoxdursa uşaqlar, demək, ev tapşırıqlarımızı yekunlaşdıraq. Ev tapşırıqlarımızı yekunlaşdırırıq. Sonra keçirik uşaqlar, deməli, bizim son mövzunun sual cavabını. Deməli, sonuncu mövzumuz idi, imiş, isə hissəcikləri olmuşdur. İdi, imiş, isə hissəcikləri olubdur. Gəlin, ona görə də neyiniyək uşaqlar? Onun slaydını açaq. Yəni, slaydı açırıq. Uşaqlar, başlayaq. Deməli, birinci başlayacağım Əhməddən. Əhməd, bu hissəciklər təkcə feillərə qoşulur, yoxsa digər əsas nitqisələrinə qoşulur? Bu hissəciklərin həm feillərin də başqa nitqisələrinə qoşula bilir. Uşaqlar, tamamilə düzdür, Əhməd düz cavab verdi. Bütün əsas nitqisələrinə demək olar ki, qoşulur. İsimlərə, sifətlərə, saylara, amma daha çox feillərə qoşulur. Ona görə biz onu feillərin içində keçirik. Yaxşı, sonra Turqay cavab versin. Turqay, idi, imiş, isə hissəciklərin qısa forması nədir? İxtisar forması nədir? Mən idinki idi, mən dı, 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 imiş, iki, mış, mış. Mən isənki, sasər şəkildisilər. Tamamilə düzdür. Davam edək. Sonra sahib. Sahib, idi, imiş, isə hissəciklərinin feillərə artırılma qaydasını deyil. Mən deməli, feilin kökü, sonra feilin şəkillərinin şəkildisi, sonra idi, imiş və şəxs şəkildisiləri. Düzdür. Şu artırılma qaydası bax belə olacaq. Deməli, nümunələr deyək. Məsələn, nə deyək? Məsələn, görməliydim. Görməliydim. Bax, burada nəyə qoşulub? Gə baxaq, gör, sözün kökü. Məli nədir burada? Vacib. Vacib şəkili. İdi nədir burada? Hissəcik. Hissəcik. Mən bu da şəxs şəkilsidir mi? Bu da şəxs şəkilsidir, şəxs onluğudur. Yaxşı. Gülnaz. Gülnaz, yazmışdım sözündə necə, bunu təhlil edək, yazmışdım sözündə. Yazmışdım sözündə yaz sözün kökü götürülür, mış nəqli keçmiş zamandır, d orada idi, idi istəcəkdir, m isə şəxs sonluğudur. Düzdür. Uşaqlar, burada bizim əlavə bir biliyimiz də köməyimizə gələ bilər. Eyni bir feildə neçə zaman şəkildisi ola bilməz? Bunu da müəllim demişdi. Mən iki zaman şəkildisi ola bilməz. Birincisi artırılan zaman, sonradan artırılan isə hissəcik olur. Düzdür. Günaz, davam edirəm sənlə. Oxuyurduq sözünü təhlil elə. Sözün kökü nə olacaq? Oxuyurduq sözündə oxu sözün köküdür. Y burada bitişdirici samitdir. Yur bir yerdə nə olacaq? Hə, yur qrammatikdir də. İndiki zaman şəkildir. Du nə olacaq?
Du burada idi hissəci olacaq. Düzdür. Bəs qı? Qı şəxs sonluğu, şəxs şəkilçisi. Afərin. Afərin. Düz cavab verdin. Uşaqlar, davam edirəm. Növbəti Hüseyin. Hüseyin, sən imiş hissəciyinin qoşulma qaydasını deyən. Necə artırılacaq? Yenə həmişəki qayda ilə? İmiş mən həmişəki qayda ilə feylin kökü. Üstəcənsin feylin şəkilçilərini şəkilçisi. Üstəcənsin imiş. Aha. Alacaqmışsan, yani, alacaqmışsan sözündə necə olacaq? Sözün kökü nə olacaq? Alacaqmışsan mən burada al sözün köküdür. Alacaq mənlə qəti gələcək zamandır. Xəbər düzdür. Mış mən, olacaq burada. Mış. Mən mış, mış mən burada imiş hissəcəyi olacaq. Düzdür. Bəs və sonu mən şəxs şəkilçisi olacaq. İkinci şəxsin təkcə. Razılaşıram, razılaşıram. Növbəti sözə keçək. Bilirmişik. Bilirmişsən. Burada necə olacaq? Burada bir sözün kökü. Aha. Mən ir burada müəllim. İndiki zaman. Düzdür. Aha. Mən burada miş, imiş hissəcəydi və ikidə müəllim. Birinci şəxsin cəmi. Nin şəx şəkilçisidir. Düzdür, Hüseyin. Afərin. Keçir uşaqlar İsəyə. İsəni deyəcək Şəhriyar. Şəhriyar, İsənin artırılma qaydası necədir? İsə hissəcəyini. İçə istəyici məllim, feil şəkillərindən sonra. Feil şəkillərindən sonra gəlir, düzdür. Məsələn, yazmalısansa sözünə, diqqət edirək, yazmalısansa. Onu necə ayıracaqsan? Mən malı məlli vacib şəkili. Deməli, yaz sözün kökü. Malı məlli vacib şəkili. San. Şəx şəkilçisi. San sədə məllim, istəyici. İsə hissəci olacaqdır. Oxuyursansa sözü necə olacaq? Ya, oxu sözün kökü. Oxuyur, müəllim, elə bir burada. Zaman şəkilçisi. Burada. Zaman şəkilçisi. San, burada nə olacaq? San şəxs şəkilçisi. Bəs sa? İsə hissəci. İsə hissəci olacaqdır. Əhsən. Yaxşı. Davam eləyə. Uşaqlar, deməli, idi imiş hissəciyi artırıla bilmir. Cavab versin Mədirə. Mədirə, hansı fiillər artırıla bilmir? İdi imiş. İdi imiş hissəcikləri əmr şəklinə və şəhudi keçmiş zamana artırıla bilmir. İsə hissəcikləri əmr ardıb deşər şəkillərinə artırıla bilmir. Uşaq, növbətə bir ipucumuz gəlir. Deməli, biz demişdik ki, idi imiş isə və onun qısa formalarını şəkillərdən, şəkillərin göstəricisindən ayırmağın bir neçə üsulu var. Məsələn, şəkillərdən sonra gəlir hissəcik, bilirsiniz. Bir də nə var idi uşaqlar? Vurğunu qəbul etmir. Hissəcikdən üzərinə vurğular düşür. Qəbul etmir. Bunu da biz növbəti bir, belə deyək də, ipucu kimi qəbul edə bilərik. Başqa hansı ipucular var idi? Əhməd desin. Bir. Əhməd desin. Mən bir başdan tutulmasan qoşulmadım. Qoşulmadığından bilirik. Sahib sən əlavə elə. Sonra mən bir sözdə iki zaman ola bilməz. Birinci gələn zaman olur, ikinci gələnsə hissəcik olur. İkinci gələnsə hissəcik olur. Düzdür. Bəxtiyar, kameran bağlıdır. Kameranı açmalısan. Vay, vay, vay. Kameranı niyə bağlı saxlayırsan ki sən? Qaydalara riayət edin. Davam eləyək. Sonra uşaqlar, eyni bir fildə iki zaman şəkilçisi işlənə bilməz. Bu da bizim üçün ciddi bir ipucudur. Ciddi bir ipucudur. Uşaqlar, baxın, cədvəldən də görürsünüz. Yazılır da sözündə idisəcə işlənibdir. Görürsünüz. Amma məsələn yazıldı sözündə şüudi keçmiş zaman oxunarmış birinci artırılan zamandır mış orada imiş hissəcikdir oxumuşdur sözündə isə mış nəqli keçmiş zamandır öyrənərsə sözündə isə hissəcik işlənibdir çünki zaman şəkilçisindən sonra gəlib öyrənsə sözündə isə şərt şəkilidir çünki birbaşa söz kökünə qoşulmuşdur belə uşaqlar deməli dərsimizdə fəal iştirak edirsiniz Bu fəalliq üçün çox sağ olun. Hələ ki, yaxşı gedirik. Sual-cavabda aktiv olun, fəal olun. Biz indi, uşaqlar, keçirik yeni mövzumuza. Yeni mövzumuz, uşaqlar, nə olacaqdır? Biz artıq indiyəcən keçdiyimiz feillər, kim deyər, nə adlanır? Nə adlanırdı? Bizim indiyəcən keçdiyimiz feillər adlanırdı? Deməli, desin, Aydan. Aydan, buyur. Təsriflənən feillər. Təsriflənən feillər, tamamilə düzdür. Biz artıq bu günləri təsriflənməyən fiillərə keçid alacaq. Dərs planımız təsriflənməyən fiillər haqqında ümumi məlumat, məsələr,
və feili sifətdir. Uşaqlar, deməli, feili bağlama haqqında məlumat verməyəcəm. Çünki feili bağlama mövzusunun böyük mövzu olduğunu nəzərə alıb, onu gələn dərs izah edəcəm. Ona görə də bugün biz ancaq təsrifləməyən fellər haqqında öyü məlumat, məsdərlər və feili sifətlər. Yəni, 9-cu sinif olaraq biz belə uyğun gördük. Uşaqlar, əvvəlcə sualıma cavab verək. Deməli, bəxtiyar desin. Təsrifləməyən fellər deyəndə nə başa düşürsən, bəxtiyar? Təsrifləməyən fellər deyəndə nə başa düşürsən? Təsrifləməyən fellər deyəndə... Yaxşı. Onda ülkərsən köməklə, bəxtiyara. Ülkər. Yaxşı. Sahib geçir. Şəxsə kəmiyyəti və zamana görə dəyişməyən feillərdir. Bəli. Şəxsə kəmiyyəti görə dəyişməyən feillər. Bəli. Bir də uşaqlar, üç dənə forması var da. Məstər, feili sifət, feili bağlama. Buna aid nümunə demək lazımdır. Günlə sən nümunə denən. 7 nəfər əl qaldırıbdır. Baxaq, aha. Günlə sən denən. Məstərlərə, feili sifətlərə, feili bağlamalara nümunə denən. Məsələlər məqmək şəkilçisindən işlənir. Məsələn, oxumaq, yazmaq. Feili sifət aid bir nümunədir. Məsələn, aşağı sınıflarda keçmişsiniz. An, ən şəkilçisi, oxuyan, gülən. Bir feili bağlama nədir? Feili bağlamada, məsələn, ümmür şəkilçisi, məsələn, yazılmış, oxumuş əsər. Düzdür. Yazılmış əsər yox. Mış orada nədir? Feili sifətdir. Mış yox, daha çox anda, arkən və s. Biz onu gələn dərsimizdə keçəcəyik. Uşaqlar, yadda saxlayın. Feilin 3 təsriflənməyən forması var. Məsdər, feili sifət və feili bağlama. Təsriflənməyən feillər, təsriflənən feillərdən fərqli olaraq, şəxsə və kəmiyyətə görə dəyişmir. Bunu yadda saxlayın. Şəxsə və kəmiyyətə görə dəyişmir. Yəni, bunu necə izah edə bilərik? Məsələn, bir dənə feili bağlama götürəm. Mən oxuyanda, sən oxuyanda, o oxuyanda, biz oxuyanda, siz oxuyanda, onlar oxuyanda. Gördünüz ki, mən burada uşaqlar şəxs onluğunu qəbul etmir. Oxuyanda sözü hamısında bərabər olaraq işləndi. Görürsünüz. Davam edək. Sonra zamana görə dəyişmir. Heç zaman təsriflənməyən feillər zaman şəkilçisi qəbul etmir. Bunu yadda saxlayın. Bir də ki, uşaqlar, təsriflənməyən feillər iki əsas nitq səsinin xüsusiyyətini özündə daşıyır. Nəcəb, kameranı bağlamışsan. Ona görə kameranı nə eləmək lazımdır? Dərsdən çıxarıldı. Kameranı bağlayıbdır uşaqlar. Demək, iki əsas nitq səsinin xüsusiyyətini özündə daşıyır. Gəlin görə hansı nitq səslərinin xüsusiyyətini özündə daşıyır? Deməli, məsdər feilin və ismin xüsusiyyətini özündə daşıyır. Feili sifət adından göründüyü kimi feilin və sifətin xüsusiyyətlərini özündə daşıyır. Feili bağlama isə feilin və zərfin xüsusiyyətlərini özündə daşıyır. Uşaqlar, məsdər haqqında məlumat verim. Məsdər həm feilin, həm ismin xüsusiyyətlərini daşıyır. Feilin kökünə və ya başlanğıc formasına maq, mək və yaxud mamə şəkilçisi artırmaqla düzəlir. Məsələn, oxumaq, söyləmək və ya söyləməmək. Qısa forması uşaqların mamədir. Uşağın oxuması və s. Məsdərin feilə aid xüsusiyyətləri hansılardır? 1. Hərəkət bildirir. 2. Təsdiq və inkarda olur. Məsələn, qaçmaq. Qaçmamaq. 3. Təsirli və təsirsiz olur. Tanımaq, kimi təsirli, getmək haraya təsirli, təsirsiz. Biz bunu keçmişik aslında, təsirli və təsirsiz feillər haqqında məlumat vermişəm sizə. Uşaq, feili qramatik məna növlərində olabilir, yəni dəyişə bilir. Məsələn, yazmaq, məlum növ, yazılmaq, məçhul növ, yazışmaq, qarşılıq növ, yazdırmaq, icbar növ. Tərkib əmələ gətirə bilir uşaqlar. Məsdərin əmələ gətirdiyi tərkib məsdər tərkib adlanacaq. Yadda saxlayın. Vətəni qorumaq əsgərin borcudur. Nə əsgərin borcudur? Vətəni qorumaq. Burada məsdər tərkibi işləmişdir. Uşaq, məsdərin ismi aid xüsusiyyətləri də var. Birinci xüsusiyyəti ad bildirməkdir. Hərəkətin adını bildirəcək. Məsələn, deyirəm ki, üzmək mənim hobbimdir. Burada üzmək hərəkətin adıdır. Həm də nə bölüşmək. Və yaxud bölüşmək gözəldir. Nə bölüşmək? Nə sualına cavab verə bilir bu ikinci? Danışmaq gümüşdürsə, susmaq qızıldır. Danışmaq burada, deməli, nə sualına cavab verir, susmaq dəmçinə nə sualına cavab verir. Uşaq, isim kimi hallanır? Məsələn, düşünməyin, düşünməyə, düşünməyi, düşünməkdə və s. 4. Mənsubiyyətə görə dəyişir. Məsələn, mənim baxmağım, sənin dinləməyin və s.
Bir de uşaqlar isimler kimi qoşmalarla işlənebilir. Məsələn, çalışmaq üçün, yardımlaşmaqdan ötürü və s. Feilin ikinci təsriflənməyən forması feili sifətdir. Feili sifət həm feilin, həm də sifətin xüsusiyyətlərini özündə daşıyır. Uşaqlar, feili sifətin feilə birinci xüsusiyyəti hərəkət bildirməsidir. Məsələn, qaç və qaçan. İkisində də hərəkət anlayışı var. 2. Təsdiq və inkarda olur. Məsələn, görən təsdiqdə, görməyən inkardadır. 3. Təsirli və təsirsiz olur. Yazan nəyi təsirli, gedən haraya təsirsiz. 4. Feilin qrammatik məna növlərində olur. Yazan, yazılan, sonra salamlaşdığı, hürüşmüş. Gördüyünüz kimi müxtəlif, yəni məçhul, qayıdış, qarşılıq birgəlik növlərdə işlənmişdir. 5. Tərkib əmələ gətirir. Uşaqlar, yadda saxlayın. Feili sifətin əmələ gətirdiyi tərkib, feili sifət tərkibi adlanacaq. Məsələn, Allah çox tövbə edənləri sevər. Burada görürsünüz uşaqlar, çox tövbə edənlərini mən qırmızı belə deyək də rəngdə vermişəm. Və bu deməli feili sifət tərkibidir. Özü də cümlədə də tamamlıq vəzifəsində iştirak edibdir. Ümumiyyətlə uşaqlar, tərkibdə bilirsiniz də axırıncı şəkilçi, məsələn deyək ki, feili sifətin şəkilçisi olmalıdır, əgər feili sifət tərkibidirsə, ən azı da iki söz olmalıdır və bütövlükdə suala cavab verməlidir. Uşaqlar, feili sifətin sifətə aid xüsusiyyətləri nədir? Bir, məsələn, əlamət bildirməsi, oxunmalı kitablar. İki, necə nə cür hansı suallarına cavab verir? Məsələn, istifadə edilən dərslik, necə dərslik? Oxunacaq kitab, nə cür kitab? Sevilən insan, necə insan, hansı insan? Üç, isimdən əvvəl işlənir. Məsələn, soruşulacaq sual. Dörd, cümlədə təyin olur əsasən. Çox çalışan şagirdlər uğur qazanırlar. Uşaqlar, burada nədir təyinimiz? Çox çalışan, düzdür mü? Çox çalışan. Və uşaqlar, görürsünüz, neçə sözdən ibarətdir? İki sözdən ibarətdir. Baxın, buna həm də tərkib deyirik. Yadda saxlayın. Baxın, tərkib belə olur. Ən azı iki sözdən ibarət olur. Axırıncı şəkilçi də görürsünüz, an ən şəkilçisi ilə bitibdir. Davam edirik uşaqlar. Beş, xəbərli şəkilçi qəbul edə bilir sifətlər kimi. Məsələn, yaman günlər ötüb gedəndir. Burada dir şəkilçi, feili sifət, deməli, feili sifət gördüyünüz kimi xəbərli şəkilçi qəbul etmişdir. Uşaq, feili sifət şəkilçilərinə keçək. İlk şəkilçisi olacaq mış şəkilçisi. Deyilmiş söz, çeynənmiş tikə. Növbəti şəkilçi dıq üstəqəl mənsubiyyət. Yəni, dığım, deyim, duğum, düyüm. Söylədiyim söz, axtardığım qələm. Uşaqlar, hər ikisi keçmiş zaman mənalı feili sifət düzəldir. Uşaqlar, növbəti şəkilçi an əndir. Bu, indiki zaman mənalı feili sifət əmələ gətirir. Ağlayan uşaq, gecikən şagird. Uşaqlar, burada bir haşiyəyə çıxıram. Biz demişdik ki, təsriflənməyən feillər zamana görə dəyişmir, düzdürmü? Burada mənalı deyir. Amma zaman mənalı, zaman çaları bildirir. Yəni, bunu biz zaman şəkilçisi kimi başa düşməyək, yaxşımı? Sonra uşaqlar, növbəti şəkilçiləri acaq, ası, malıdır. Bunlar da gələcək zaman mənalı feili sifətlərdir. Məsələn, yazılacaq siyahı, çəkiləsi, ət və s. Uşaqlar, gəlin, feili sifət mövzusunda biz din test toplusu birinci hissədən seçilmiş suallara baxaq. Birinci başlayacağım nəzrindən. Baxaq uşaqlar, kameralara nəzarət eləyək. Görək, kimdə bağlıdır, dərsdən çıxarılsın. Aha, hamının kamerası açıqdır. Uşaqlar, birinci sualı nəzirin oxuyacaq. Buyur, nəzirin. Məsələn, bir şəkilçi qəbul etmiş, məsələn, işləndiyi cümləni göstərəm. A, yol getməkdən yorulmuş, nəfəsi təngimişdi. Bu deyil. Sonra? Qayıtmağına inansaydım, 100 ildə gözlərdim. Burada deyil, qayıtmağına. Qayıtmağına. Bəs burada var, qayıtmağına sözündə ı nədir? I. Mənsubiyyə şəkilçi götürmək olar mı, nəzirin? Onun qayıtmağına. Düzdürmü? Onda uşaqlar, cavabımız nə olacaq, nəzirin? B variantı. B variantı olacaqdır, düzdür. İkinci sualı. Aha. Sabahlan, sən kamera problemini deyəsən həll eləmədin, hə? Mənim mobil faydalandı. Mən sənə amma onu demişdim axı. Düzəltməyə çalışdım, düzəlmədi. Düzəlmədi. Amma bunu sən düzəltməlisən. Ona görə deyən təəssüf edirəm. Uşaqlar, ikinci deməli, suala keçirik. İkinci sualı oxuyacaq Əhməd. Əhməd, buyur. Bunlardan hansında feil sifət yoxdur? A, gülməli film.
B deyilməli söz, C qovurmalı plov, D görməli yer, Y içməli su. Mən burada ha, burada məsələ siz nədir? Kök vəkil şəkilçiyə düzgün ayırmaq lazımdır. Səncə hansı variant ola bilər? Məsələn A variantı ola bilərmi? Gül. Məli pütövdür də bu. Necə film? Yəni gör necə nəcür sualına cavab versən və malı məli pütöv olsun. Düzdürmü? Bəli. Bunu saymarıq. Çünki bu feili sifətdir. Sonra deyilməli söz. Mən bunu da saymıram. Bəs C variantı ola bilərmi Əhməd səncə? Qovur, qovurma, qovurmalı plov. Mənim C-dir zaten. Orada ma ayrıdır, l ayrıdır. Əslində o sifətdir uşaqlar. İsimə qoşulmuş sifətdir. Uşaq görək düz dedi. Bəli, cavabımız C-dir. Feili sifət olmayan C bəndidir. Üçüncü sualı Hüseyin oxuyacaq. Hüseyin buyur. Bundan smaklanı razılaşma əlaməti kimi qəbul etdik cümləsində işlənmiş məsələrdə 13 səciyyəvi olmayan hansı cəhət özünü göstərdi? Mənsubiyyətə görə dəyişib. Mənsubiyyətə görə dəyişibmi? Görə ı şəkilçisi. Bundan smaklanı, mən bu düzdür. Bu düzdür, hallanır. Mən bu da düzdür. Düzdür. Cəmlənib. Cəmlənib. Amma uşaqlar, bir məsələ var. Deməli, məsdərlər ismin bütün xüsusiyyətlərini qəbul edir. Amma cəm şəkilçisini qəbul edirmi? Kim deyər? Mən etmir də cəmi. Etmir. Deməli, qəbul etmir. Yadınızda saxlayın. Yerli hallı sözlə əlaqəyə girib. Aha. Onların smaklarını. Onda əgər cəmlənməyi qəbul etmirsə, bu istisna kimi qəbul edirsə, onda cavabımız nə olar Hüseyin? Cavab C olacaq. Cavab C olacaq. Uşaqlar, yadda saxlayın. Düzdür, dərsin izahında yox idi. Amma burada test vasitəsilə deyirəm. Məsələlər isim üçün deməli, xüsusiyyətlərdən cəmlənmə xüsusiyyətini yerinə yetirmir. Bu istisna idi. Uşaqlar, növbəti sualı deməli, oxuyacaqdır Gülnaz. Gülnaz, dördüncü sualı sən oxu. Gülnaz. Oxuyuram. Məsələlə bağlı sizə fikri göstərim. A variantı isim kimi hallanır və mənsubiyyətə görə dəyişir. Düzdür bu. Düzdür. Bu həm feilin, həm də ismin xüsusiyyətlərini daşıyır. Bu da düzdür. Bu da düzdür. Sonra? Üçüncü şəxsdə xəbərlik şəkilçisi qəbul edərək cümlənin ismi xəbəri olur. Oxumaqdır. Şagirdin vəzifəsi oxumaqdır. Bu da düz olsun. Düzdür. Sonra? İsim qoşmalarla işləndiyi halda məsdər qoşmalarla işlənə bilməz. Düzdür bu. Düzdür. Məsələn, deyirəm, oxumaq üçün. Oxumaqdan ötürü. D variantı. Əslində, bax, orada sahib köməyə yetişdi. Düzdür, Gülnaz deməliydi. Orada cavabımız D olacaq, Gülnaz. Qoşmalarla işlənə bilir. Necə yəni işlənə bilməz? Davam edirik. Növbəti sualı sahib sən oxu, 5-ci sualı. Feili sifətin sifətlə ortaq xüsusiyyətlərindən deyil. A, aid olduğu isimin əvvəlində işlənir. Məlim, bu aid olmağın sonra əşyan əlamətini bildirir. Cümlə təmin əsasında işlənir, isimləşə bilir. Ətrafını söz toplayaraq tərkib əmələ gətirir. Mən burada isimləşə bilirmi? Xeyr, mən. Feili sifətlə isimləşəməz. Gecikənlər cəzalandırıldı. Ola bilər, onda ətrafı, hə, mən ortaq xüsusiyyətlən deyil. Cavab ye variantı. Cavab ye, sifətlə, baxın, tərkib əmələ gətirməsi var ya, amma o feillə ortaq cəhətidir. Düzdür mü, sahib? Bəli, bəli. Afərin. Afərin. Bugün ümumiyyətlə, xüsusilə bir 6-7 nəfər daha çox aktivdir. Sillogizm uşaqlar, deməli, sillogizmi tamamlayaq. Bilirsiniz ki, deməli, kurikulumda belə bir tapşırıq növü də çox yayılıbdır. Turqay ilə mən birinci olaraq sillogizmi tamamlayacağam. Turqay, oxuyaq sillogizmi. Birinci, məsdər əmələ gətirən şəkilçi maqmaq şəkilçisidir. İkinci, maqmaq şəkilçisi iki cür yazılan şəkilçisidir. Deməli, onu da birləşdirsək, nə olacaq, Turqay? Əl qaldıranlar var. Mən məsdər və iki cür yazılan şəkilçisindən əmələ gətirir. Aha, məsdər şəkilçisi iki cür yazılır. Düzdür. Düz dedin, Turqay. Burada, deməli, sənə plus yazıram. Bax, suallara ümumiyyətlə sahibdir, hələ ki plusu olan Nəzirindir, Əhməddir, Turqaydır. Yəni, aktivdirlər. Uşaqlar, növbəti, deməli, sillogizmi tamamladıq. Keçirik ikinci sillogizmi. Mədinə oxusun. Mədinə, ikinci sillogizmi sən oxu. Feili sifət şəkilçilərinə nümunə olaraq an, ən və müşmüş şəkilçilər göstərmək olar. An, ən və müşmüş şəkilçilər qramatik şəkilçilərdir. Feili sifət şəkilçiləri qramatikdir.
Fiili sifət şəkilçiləri qrammatik şəkilçilərdir. Aferin. Mədinə sənə də üstəgəl yazdım. Yəni, indi baxın uşaqlar, üstəgəllərə görə sonra mən kaspesimizdə qiymətlər yazacağım. Yaxşı? Davam edək. Aktiv olun. Və hamınız aktiv olun. Üçüncü sualı. Üçüncü sualı kim oxuyacaq uşaqlar? Üçüncü sualı Şəhriyar. Şəhriyar, sən oxuyacaqsan. Müştük şəkilçiləri fiili sifət şəkilçiləridir. Asım alada 2 cür yazılan. Müştük şəkilçisi 4 cür yazılır. Nəfis, feli sifət şəkilçilərin bəziləri 2 cür, bəziləri 4 cür. Uşaq, baxaq görə düzdürmü? Feli həm 2 cür, həm də 4 cür yazılır və yaxud Şəhriyarın dediyi kimi bəziləri 2 cür, bəziləri 4 cür yazılır. Şəhriyar, sənə də üstəgəl yazdım. Yaxşı, aktivsin uşaqlar. Bugün ümumiyyətlə çox aktivsiniz. Mənim xoşum gəlir, həqiqətən. Davam eləyək, davam eləyək. Uşaqlar, deməli, verilmiş cümlələrdə felin təsriflənməyən formasını, onun növünü və cümlədəki vəzifəsini müəyyən edəcəyik. Ümumi, burada oxuyacaq uşaqlar. Danışmaq gümüşdürsə, susmaq qızıldır. Kim deyər? Burada təsriflənməyən fiillər hansılardır? Gülnaz de. Gülnaz de. Məlim, burada danışmaq və susmaq məsdərdir. Nə sualına cavab verir? Maqmen. Cümlədə də mübtədadır. Cümlədə mübtədadır, yadında saxla. Yaxşı, baxaq. Aha. İkinci sualımıza Bəxtiyar. Bəxtiyar, sən kamera problemini həll eləmədin. Məllim. Oxuyum, məllim. Bəli, məllim. Bəs sən həll eləmədin kamera problemini. Mən çalışıram. Oxuya bilərəm. İkinci sualı oxuyacaq Nəzirin. Nəzirin, buyur. Məllim gecikən şagirdləri danladı. Burada təsriflənməyən fiil gecikən şagirdlərdir. Fiili sifətdir və cümlədə təyin rolundadır. Düzdür, təyindir. Ülkər oxusun. Ülkər, üçüncü sualı sən oxu. Üçüncü, deməli. Nümunəni. Yatanları razı deyiləm, kimsə o yatsın. Məllim, kimləri yatanları? Burada yatanlar feili sifətdir. Düzdür və tamamlıqdır. Tamamlıq olacaq. Dördüncünü deməli Aydan oxuyacaq. Aydan, buyur. Onun kiçik qardaşı oxuyandır. Burada oxuyandır anan feili sifət təsriflənməyəndir. Təsriflənməyən feildir, bəli. Cümlədə nə olacaq? Xəbər. Yox, xəbər vəzifəsindən. Aydan, baba, bunu yanlış cavab verdin. Birinci tərəfi düz tapdın, ikinci tərəfi düz tapmadın. Uşaqlar, davam eləyək. Doğru yanlış oynayırıq. Doğru yanlışı başlayaq Əhməddən. Əhməd, birinci. Birinci, Əhməd, sən oxu. Əhməd deyə, mən oxuyum. Məllim oxuya bilərəm. Onda Gülnə, sənlə davam edir. Məsələlər məsuliyyət şəkilçisi qəbul edir. Doğrudur bu. Bu doğrudur. Bunu doğru sayaq. İkincini oxuyayım. İkincini də oxu. 2-2 oxuyaq da belədir. Feili sifətlər maqnaq şəkilçisi ilə düzəlir. Bu yanlışdır. O məsələr idi maqnaq şəkilçisi. O məsələr idi. Yaxşı. Üçüncünü sahibsən oxu. Məsdərlər cəmlənə bilir, bu yanlışdır. Düzdür, bəs dördüncü? Məsdər və feili sifət şəkilçilər, leksik şəkilçilər hesab olunur, bu səhvdir, qrammatik şəkilçilərdir. Qrammatik şəkilçilərdir, yanlışdır. Yaxşı, 5-dən 6-nı deməli, oxusun Ülkər. Ülkər buradadır. Feili sifətlər cümlədə əsasən təyin olur, məllim, səhvdir, bu tamamlıq olur. Yox. Ülkər. Doğrudur, təyin olur. Əsasən təyin olur. Davam eləyə, o düzüydü, doğruydu. Altıncı nə deyək? Məsələlər əsas cümlədə əsasən təyin olur. Mən bu yanlışdır. Bu yanlışdır. Eyni hissəsi təyindir, amma feili sifətlə məsələr ayrıdır. Afərin, yaxşı. Davam eləyə uşaqlar. Düzdür, artıq vaxtımız demək olar ki, son olaraq crossword-u da eləyək və ev tapşırığını birə. Uşaqlar, crossword-umuzu həll eləyəcəyik. Ümumi deməli nədir? Uşaqlar, burada yuxarıdan aşağı biz Azərbaycan sözünü almalıyıq. Baba, burada. Yuxarıdan aşağı olaraq Azərbaycan sözünü alırıq. Bu tərəfdən də siz dolduracaqsınız. Üfüqü vəziyyətdir. Yaxşı, bu formada dolduracaqsınız. Başlayaq. Birinci, ilk olaraq kimdən başlayacaq? Başlayayım, müəllimə. Nəzirindən, nəzirindən. Nəzirin. Əksmənalı sözlər. Əksmənalı sözlərimiz nə adlanır? Antoni. Antonim, afərin, həqiqətən. Düzdür. İkinci nə? Turqay deməli tapsın. Cümlə özü. Mən deyə bilərəm. Z ilə başlayır, Turqay.
Mən demirəm. Deyiməliyəm. Turqay cavab verəmədi, sahib səndir, hə? Mən burada zərflik olmalıdır. Zərflik olacaq. Düzdür. Üçüncünü, deməli, oxusun Gülnaz. Mən oxuya bilərəm. Əsas nitqisi əvəzlik. Əvəzlik. Uşaqlar, deyə bilərəm, nə istifadə eləmir. Zoomda əl qaldır işarəsini istifadə eləyə. Dördüncünü Ülkər oxusun. Ülkər. Yaxşı, Şəhriyar oxusun. Şəhriyar, buyur. Məşhur oğlun, Çoroğlu'nun əsatına Rövşən. Rövşəndir, düzdür. Uşaqlar, növbəti oxuyacaq. Demək, Şəhriyar oxudu. Oxuyayım. Sahib, sən oxu. Mən 5 köməkçinin hissəsi bağlayıcı. Bağlayıcı, düzdür. Uşaqlar, növbəti 6-cını kim oxuyacaq? Kim oxumuyor bizdə heç? Aydan oxusun, Aydan. 6, müəllifi məlum olmayan, məlum. Nə ola bilər? Mənim deyim. Günaz deyil. Anonim. Anonim, anonim. Yadınızda saxlayın. Uşaqlar, növbəti 7-ci. İsmin hallarından biri. Mədinə. Mədinə, mikrofonu aç. İsmin hallarından biri yerli. Yox, amma hərfləri düz gəlmir axı. Nə olar uşaqlar? Yönlük. Yönlük hal olacaq, düzdür. 8-ci, uşaqlar, dərsimizin vaxtı məndir, biraz sürətli. 8-cini, deməli, Turqay səndir, hə? İşğaldan az olmuş rayon Cəbrayıl. Cəbrayıl. Uşaqlar, bilirsiniz də, oktyabr ayında, səhvəmizə 4-ündə azad olacaq. Bəli, oktyabrın 4-ü. 4-ü. Günas, 9-cını sən oxu. Qədim Azərbaycandır. Dövləti. Dövləti, aynan, Atropatena. Amma Atropatena çox qərifləri. Xeyr, müəllim. Nə ola bilər, Turqay? Albaniya. Albaniya. Uşaq, axırıncıdır. Razı olmayana nə deyirik? Narazı. Narazı. Həqiqətən uşaqlar, supersiniz. Ev tapşırığımızı qeyd edək. Bugün biraz gecikdik. Uşaqlar, ev tapşırığımız DİM kes toplusu birinci hissədən məstər və feyli sifətin qapalı sualları. Səhifə 175 və 176. Ancaq qapalı sualları yazacaqsınız. Həqiqətən bugün fəalsınız. Sizlə işləmək mənə xoşdur. Fəal iştirak elədiniz, aktiv iştirak elədiniz. Bəzi şagirdlərdə texniki problemlər oldu, kamera problemi oldu. Və ona görə də dərsdən çıxarıldı. Yəni ki, bunu nəzərə alsınlar. Aktivliyə görə uşaqlar və belə dərsdə maraqlı iştirakınıza görə çox sağ olun, təşəkkür edirəm. Kimin mənə sualı var, yaxud sözü var? Yekunlaşdıraq biz. Biz də sizə təşəkkür edirik maraqlı dərs üçün. Çox sağ olun. Çox sağ olun, Günaz. Təşəkkürlər uşaqlar. Sağ olun. Sağ olun. Gələn dərsə qədər. Sağ olun, müəllim. Sağ olun.